Şəki şəhər Nizami Gəncəvi adına 7 nömrəli tam orta məktəbin binası sökülərək yerində yenisi inşa olunur. 1925-ci ildən fəaliyyət göstərən təhsil müəssisəsinin köhnə binası müasir tələblərə uyğun gəlmədiyindən sökülməsi barədə qərar qəbul olunub. Yeni bina dövlət başçısının sərəncamına əsasən tikilir. Qısa müddətdə artıq xeyli iş görülüb. Göründüyü kimi, deməli bir növrə fazasından artıq çıxmışıq. Tikintinin aparlığı bu dəqiqə bizim olduğumuz ərazi məktəbin birinci korpusunun ərazisi sayılır. Burada hər bir korpusunu iki korpusdan ibarət olacaq məktəbin özünün binaları. Deməli bu iki hər bir korpusda 4 mərtəbədən ibarət. Burada hər bir mərtəbədə müasir fən kabinetləri və müasir təhsilimizə cavab verəcək sinif otaqlarının tikintisi və lazım olan avadanlıqların quraşdırılması nəzərdə tutulmuşdur. Yeddi sayılı tam orta məktəb Şəkinin qabaqcıl təhsil müəssisələrindən biridir. Hər il məzunların təxminən 10-u ali məktəblərə qəbul imtihanında 600-dən çox bal toplayır. 5 şagird orta məktəbi qızıl medalla bitirib. Yeni məktəbdə yaradılacaq şərait bu uğurları daha da artırmağa imkan verəcək. Növbəti tədris ilinə bu məktəb tikilib, bizim istifadəmizə, şagirdlərin istifadəsinə verirlər və biz müəllimlər də çalışarıq ki, bu məktəbin adına layiq əməyimizi daha da artıraq və daha da yüksək səviyyəli işimizlə yaxşı, savadlı, vətənpərvər kadrlar yetişdirə bilək. Yeni məktəb binası iki korpusdan ibarət olmaqla 960 şagird yerliydi. Layihədə sinif otaqlarından əlavə fən kabinetləri, laboratoriyalar, idman zalı nəzərdə tutulub. Qeyd edək ki, son illərdə Şəki rayonunda 40-dan çox yeni məktəb binası tikilib və ya əsaslı təmir olunub. Ucqar kəndlərdə isə modul tipli məktəb binaları quraşdırılıb. Əli Səmədov, İbrahim Mustafayev, Leyla Abbasova, ASTV Xəbər.